İran və Qazaxstan təmsilçilərinin mübarizəsi davam edir. Elə etirazla başlayır. Mübarizə İran komandasının məşqçisi etiraz edir. Qəbul olunur. Etiraz. Və 3 xal yazılacaq indi. İran idmançısının aktivinə. 3-0. Xəbərdarlıq Qazaxstan idmançısına. 6-0. Daha bir xəbərdarlıq, bu dəfə İran idmançısı. Və buna görə Uruzbayevə bir xal verilir. Hündürdür, təbii ki, İran idmançısı da bundan istifadə edə bilir. İkinci başa zərbə deyilmiş. Və etiraz. Ancaq bundan öncə hakimlərin ümumi qərar verməsi olacaq. İran idmançısına 3 xal veriləcək indi çox güman ki. 6-1 olacaq hesab. Bəli, belə də olur. Uzun ayaqlarından çox yaxşı istifadə edir. İran nümayəndəsi. Son 45 saniyə. Daha bir cərimə xalı verildi. Qazaxstan nümayəndəsi ikinci xal qazanır. Ancaq İran idmançısı da 8-2 ezdir hesabı. On bir iki. Başa zərbə yox idi, deyir Qazaxstan komandasının məşqçisi. Etiraz qəbul olunmadı. 12-2.
İran idmançısı çox asanlıqla qalib gəlmək iddiasında. Son 5 saniyə. I know. 13-2. Və tərəflər fasiləyə yollanırlar. İran idmançısının böyük üstünlüyü var. Üç olur hesab, bir an İlmançının dəqiq zərbəsi qeydə alındı. 4-16. Və 19-4 olur, çünki başa dəqiq zərbə var idi yenə. Bəli, İran İlmançısı hündür olduğu üçün fikir verin necə dəqiq zərbələrdən istifadə edir. Xəbərdarlıq Qazaxıstan nümayəndəsinə. 19-5. Basıncaq. 25 olur hesab. 21-5 artıq. Əli gəlir bu hissə ilə də yekunlaşdıracaq hakim görüşü, çünki Qazaxıstan idmançısının nəsə etmək ehtimalı yoxdur. 24-6. Son 44 saniyə. 29-6. Getdi 29. 32 etdi. Bəlkə də ən böyük hesablı bir nəticədir bu. Naqdan oydu bu. Artıq qarşılaşma yekunlaşır. 65 kg çəki dərəcəsində İran idmançısı finalda rəqibini böyük hesabla məğlub edir.